Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi Ermənistan silahlı qüvvələrinin dövlət sərhədinin Ağçevan müxtar respublikasının Sədərəy rayonu istiqamətində Azərbaycan ordusu mövqelərinə atəş açması ilə bağlı məlumat yaydı. Yeni Azercam xəbər verir ki, məlumatda deyilir. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin məlumat verdiyi kimi, 14 iyul 2021-ci il tarixində Ermənistan silahlı qüvvələri Ermənistan-Azərbaycan dövlət sərhədinə Naxtəvan müxtar respublikasının Sədərə rayonu istiqamətində Azərbaycan ordusunun mövqelərini atəşə tutub və nəticədə bir hərbi qulluqcumuz yaralanıb. Son günlərdə Ermənistan tərəfinin ardıcıl şəkildə Azərbaycan mövqelərinə atəşə tutaraq bölgədəki kövrək sülhü pozmaq cəhdlərini qətiyyətlə qınayırıq. Azərbaycanın bölgədə sülh, əməkdaşlıq və dayanıqlı inkişafı təmin etmək istiqamətində addımlar atdığı bir vaxtda Ermənistanın bu kimi destruktiv yanaşma nümayiş etdirməsi qəbul edilməzdir. Bölgədə vəziyyətin bu şəkildə inkişafının bütün məsuliyyəti Ermənistanın üzərindədir.